Salam hörmətli izləyicilər. Yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, Köhnə bazarın qarşısında. Tam mərkəzdə yerləşir. Orijinal iki otaqlı mənzildir. Gördüyünüz bütün əşyalarla birlikdə satılır. Yerləşir Xırdalanda Köhnə bazarın yanında. 5 mərtəbə yeni tikilmiş binanın birinci mərtəbəsində. Təqdimata başladıq mənzilin qonaq otağından. Bura mənzilin dəhliz hissəsidir. Burada mənzilin giriş qapısı yerləşir. Sağ tərəfdə sanitar qovşaqdır. Mənzil şəxsi istifadə üçün təmir olunub. Orijinal iki otaqlı mənzildir. Ümumi sahəsi 65 kvadrat metrdir. Burada mənzilin mətbəxi yerləşir. Qarşısında açıq balkonu var. Mənzil 5 mərtəbə yeni tikilmiş binanın hündür birinci mərtəbəsində yerləşir. Sənədi müqavilədir. Bura mənzilin yataq otağıdır. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.